Bismillahirrahmanirrahim. Ed-dersu s-sadisu ve's-salasun. 36. ders. Yani 3. cildin 36. dersindeyik. Salatul cum'a. Yani cuma namazı. Salatul cum'a. Yani cuma namazı. Semi'al muslimunan nida'a li salatil cum'ati. Müslümanlar cuma namazı için, yani cuma namazına nidadaki, yani çağırış mənasında. Yani Müslümanlar cuma namazına çağırışı eşittiler. Semi'a, yani eşittiler. Fetaraku a'malahum ve a'mal, yani işlerini, yani terk ettiler, yani bıraktılar. Taraku, yani işlerini bıraktılar. Ve esra'u li icabati da'i. Et-da'i çağıran demektir. Məsələn, el-artiklsiz da'in olur. El-artiklindən et-da'i, yəni çağıranın icabə də, yəni cavab vermək. Çağırana, yəni li icabə, yəni cavab vermək üçün. Yəni çağırana cavab vermək üçün tələsdilər. Əsra'u tələsdilər. Vəsə'u ilə zikrillahi cəddina. Vəsə'u, yəni sə'u, yəni səy etmək. Hərəkət etmək kimi, yəni məna verir, səy etmək. İlə hərfi cərinə işləndikdə işte, lüğətdə qaçma mənası da var. Yəni qaçma mənasında. Yəni elə bir Allah zikrinə qaçdılar. Amma bu da qaçdı kimi tərcümə etmək. Yəni tələsdilər. Yəni Allah zikrinə tələsdilər. Cəddinə də cəddun sözünün cəmidir. Yəni cədd də fiilinin ismi fəalidir. Yəni mənası, yəni çalışan, ciddi səy edən, ciddi mənasını verir. Yəni elə bir cəm formada. Yəni elə bir ciddi, yəni şəkildə deyək, yəni ciddi bir şəkildə Allah zikrinə, yəni tələsdilər. Və dəxalul məscidə xari'inə, xaşi'inə. Və yəni məscidə daxil oldular. Xari'inə, xari', yəni itaətkar, tabe olan mənasını verir. Yəni xaşiədəki müti, yəni təvazökar mənasını verir. Yəni itaətkar və yəni müti halda, yəni məscidə daxil oldular. Bunlar ismi faildir. İsmi faillər demişdik ki, yəni hal kimi gəldikdə, yəni təsirlikdə gəlir və özün, yəni zuhalın, yəni o nəyin ki halını bildirir. Yəni onunla cinsə və kəmiyyətə, yəni saya görə uzlaşır. Burada yəni cəm, yəni formada, yəni gələnlər cəm olduğuna görə, yəni zuhal cəm olduğuna görə, cəm kişilər cinsində olduğuna görə burada da ismi fail cəm kişilər formasında gəlmişdir və həmçinin təsirlik halda gəlmişdir. Yəni taatkar və müti halda, yəni məscidə daxil oldular. وَلَمْ تَمْرِ بُرْهَةٌ يَسِيرَةٌ حَتَّمْ تَلَا الْمَسْجِدُ بِالْمُصَلِّينَ لَمْ تَمْرِ. Yəni buradakı sonundakı o ya hərfi ləmə görə düşübdü. Yəni sukun əlaməti olaraq düşübdü. Lam tamri burhatun yasiratun. Burha, yani vaxt, zaman, an mənasını verir. Yani yasirdəki az mənası. Yani az bir zaman keçmədi ki, tamri, yani keçmək mənasını verir. Lam tamri, yani keçmədi. Az bir zaman keçmədi ki, hətta, yani keçmədi ki, imtala'a, yani doldu. El-məscidu, məscid, yəni doldu. Bil-musallin, namaz qılanlarla doldu. Yəni az bir zaman keçmədi ki, məscid namaz qılanlarla doldu. Vələmmə xana vaqtu salati. Vələmmə xana, xana, yəni yetişdikdə, yəni çatdıqda, yetişdikdə. Yəni deyir, namaz vaxtı yetişdikdə. Qaməl imamu. Fəsəidəl min bəra. Qaməl imamı, yəni imam qalxdı, yəni ayağa qalxdı. Fəsəidəl min bəra. Səidədə çıxdı mənasında. Və səidəl min bəra, və yəni min bəra çıxdı.
درجة من درجاته. Derece de yani pillakan tabağa geçmiyor yani mana veriyor. Yani pillakanlardan yani birinin üzerinde oturdu. Celesede yani oturdu. Yani pillakanlardan birinin üzerinde. Yani hu da kaydı burada hemen o minbere. Yani onun yani pillakanlarından birinin üzerinde oturdu. Ve vakafel muezzinu ve müezzin durdu. Yani vakafe durmak. Yani müezzin durdu. Yani azan veren durdu. Fa'azzana beyne yedeyh. Fa'azzana yani azan verdi. Beyne yedeyh. De ki beyne sözü yed sözünün tesniye yani ikilik formasıyla. Burada tesniyette yedeyh yani ikilik formasındadır. İkilik veya cam forması ilə işləndikdə, yəni əl sözünün ikilik veya cam forması ilə işləndikdə çox vaxtı yəni önündə, qarşısında mənasını verir. Burada da elə o mənadadır. Yəni fa'azzana bayna yadayh, yəni onun önündə, hu da yəqin ki burada imama qayıdar. Onun yani imamın yəqin ki önündə, yani deyir onun önündə azan verdi. Onun önündə azan verdi. Walamma intahal muazzinu, yani müəzzin yani azan verən qurtardıqda, yani intaha yani qurtardıqda qamal imamu, yani imam qalxdı, yani ayağa qalxdı. Fa hamidallahu wa asna alayhi. Fa hamidallaha wa asna alayhi. Ve Allah'a yani hamd etti ve asna aleyhi. Asna da ki o da elə hamd sana etme, yani medh etme, tarifleme mənasını. Yani deyir Allah'a hamd etti ve ona medh etti. Ve onu medh etti. Ve ahaza ya'izun nasa ve yuzakkiruhum billahi. Ve ehaza burada başladı mənasındadır. Ya'izu yani moize edir. Yani moize etmeye başladı. Ennas yani insanlara moize etmeye başladı. Ve yuzakkiruhum billah. Ve yuzakkiruhum bi yani hatırlama mənasında. Ve yuzakkiruhum billah yani onlara Allah'ı hatırlamağa elə bir başladı. Yani deyir insanlara moize etmeye ve onlara Allah'ı hatırlamaya başladı. Ve yetlu aleyhim ayatil Kur'an, ve yani onlara Kur'an ayeleri, Kur'an ayelerini okuyor. Ehtiyat okumaya başladı diye, yani okuyor. Ve yubelliguhum sunnete Rasulillah. Ve yubelliguhum da ki yubelligu yani təbliğ edir hum onlara sünnete Rasulillah yani Allah Resulunun sünnetini. Allah Resulunun sünnetini onlara təbliğ edir. İntahala imamu minal khutbatil ula thumma thaniyata. İntahala imamu yani imam qurtardı minel hutbetil ula yani birinci hutbeni thumma thaniye sonra da ikincini yani imam deyir birinci hutbeni sonra ikincini qurtardı ve emara bi iqamati salati ve tesviyat sufufi. Deyir yani əmr etdi, yani hökm etdi salat, yani bi iqaməti salah, yani namaz qılmağa yani hökm etdi və
suhuf. Təsviyyə də yəni bərabərləşdirmə, düzəltmə, nizamlama kimi yəni məna verir. Elə bir səvva fiilinin məsdəridir. Təsviyyəti suhuf, yəni sıralar. Suhuf da saf sözünün cəmidir, yəni sıralar, cərgələr. Yəni sıraları düzəltməyi, yəni belə deyək də, deyir ki, namaz qılmağa və sıraları düzeltmeye yani emr etti yani hüküm etti. Vakabbara al imamu ve imam yani tekbir dedi, kebbara yani tekbir dedi, yani Allahu ekber dedi. Ve tabi'ahul musalluna ve yani musallun da yani namaz kılanlar ve tabi'ahu yani onu yani təqib etdilər, onun ardınca getdilər mənasını verir. Yəni təbi'ahul musalluna, yəni namaz qılanlar onu təqib etdilər. Onu təqib etdilər və onun ardınca getdilər. Yəni və kənə məşhədən ra'i'an cəmilən. Və kənə məşhədən ra'i'an cəmilən. Və deyir, yəni ra'i' qəşəng, cəmil də gözəl. Yəni qəşəng, gözəl mənzərə oldu, kənədə oldu. Yani burada məşhədən kənənin xəbəridir, ona görə təsirlişdə demişdi, kənənin xəbəri təsirlişdə gəlir, ismi isə adlı halda olur. Ra'i'an ilə cəmilən də sifətlər hər ikisi də, yəni məşhədən sözü üçün. Burada kənənin bu xəbəridir, yəni məşhədən, bəs ismi hanı, yəni ismi yoxdur, yazılmayıb. İsmi yəni təqdirdə olacaq, təqdirdə bir dənə elə bir huva tutacaq, yəni huva bir dənə yəni təqdirdə var ki, yəni o da elə bir kənənin ismidir. Yəni elə bir huva, yəni o namaz qılanların, deyir ki, yəni o mənzərəsi ki var, yəni o deyir, qəşəng və gözəl bir yəni mənzərə oldu. Qulubun qad ictəməət qulubun qad ictəməət li ibadətilləhi və təvəccəət ilə xaliqihə qulubun yəni qəlblər qad ictəməət yəni cam oldu yəni qəlblər cam olmuşdur li ibadətilləh yəni Allaha ibadət etmək üçün yəni qəlblər cam olmuşdur və təvəccəət cəhət ilə xaliqihə və öz xaliqinə, yəni öz yaradanına, yəni hədə qayıdır qəlblərə, yəni o qəlblər, yəni öz xaliqinə üst tutmuşdur. Təvəccəhət, yəni üst tutmuşdur. Mu'tarifətən bi fəğlihi, mugirrətən bi ni'mətihi. Mu'tarifətən də, yəni etiraf edən deməkdir. Yəni ismi faildir qadın cinsində. Mugirratan da, yəni o da yəni ismi faildir, yəni etiraf edən mənasını verir. Bifərralihi də, yəni fəzli, yəni Allahın fəzli, yəni onun fəzli, yəni onun lütfi. Onun lütfi və bi ni'mətihi də, yəni onun neyməti. Yəni deyir, belə tərcümə edə, yəni deyir ki, qəlblər Allaha ibadət üçün cəm olmuş və onun yəni lütfünü etiraf edən, onun lütfünü və nemətini etiraf edərək, yəni öz xaliqinə yönəlmişdir. Mu'tarifan, bunlar da yəni haldır, yəni mu'tarifatan da, yəni mugirratan da, yəni bunlar halı bildirməlidir. Yəni elə bir onun lütfünü və onun nemətini etiraf edən bir halda, yəni etiraf edərək onun öz xaliqlərinə, öz xaliqinə sarı, yəni üz tutmuşdular. Yəni həmin o qəlblər, yəni söhbət qəlblərdən gedir. İntəhəti salatu, yəni namaz bitdi, intəhə, əslində intəhədir, orada təyə görə o sonundakı hərf düşür, olur intəhəti salə,
namaz bitti. Ve sellem el imamu ve imam salam verdi. Yani namazın salamını verdi. Ve tebi'ahun nasu ve insanlar onu takip etti. Yani ardınca gittiler. Sümme teveccahele imamu ilallahi yed'uhu bi imanin ve ihlasin. Sonra diyor yani İmam Allah'a yani üst tuttu. Teveccaha yani Allah'a üst tuttu. Yed'uhu yani buradaki cümle yani cümle haliyyadır. Yani yed'uhu yani ona dua edir. Yani yed'uhu ona dua edir. Bi imanin ve ihlasin. Yani iman ve ihlasla yani ona dua ederek. Yani sonra bir iman ve ihlasla hani ona Allah'a yani dua ederek yani ona dua ederek Allah'a üst tuttu. Vannasu min halfihi yu'minuna li duaihi. Vannasu ve insanlar min halfihi yu'minuna li duaihi. Yu'minuna yani amin deyirler li duaihi onun duasına bir de tazma deyir yani imam deyir sonra imam Allah'a üst tuttu ve iman ve ihlasla ona dua edir insanlar da min halfihi yani onun arkasından onun duası için amin deyirler. Ekmelen nasu salatahum. Ekmelen nasu salatahum yani insanlar namazlarını yani öz namazlarını yani bitirdiler ekmele yani bitirdiler. Vaharacu min el mescidi ve mescitten çıktılar. Venteşaru fil ardı mubtehicine bi ni'metil iman. Ve diyor yani inteşaru yani inteşaru yani dağılmak, yayılmak manası verir. Yani dağıldılar fil arri yani yerde yani yer üzerinde yani dağıldılar. Mubtehicine de yani sevincili demişti. Mubtehic yani sevincili. Bi ni'metil iman. Yani iman nimetiyle yani sevincili halde yer üzerinde dağıldılar. Evet, dersi burada sona çatdırıram. Kalanını növbəti videoda çəkəcəyəm. Salam.